Nə doğmalar döyər qapın, nə sən açarsan özgüyə. Nə doğmalar döyər qapın, nə sən açarsan özgüyə. Gezəndə tək otaqda seksənərsən adı kölgüyə. İtirdiyin özün sanarsan, hər baxanda güzgüyə, sənə önündə bir nəfər tanış gələndə bir qədər. Gecişdirər fələy şirin dileklərin vüsatını, salar araya bir və bir ümidlərin vəfatını, qatarsan öz həyatına bir özgənin həyatını, sənin də hər qəlib könül qəmin böləndə bir qədər. Bugün səni ayaqlayar, dünən tutub qucaqlayar, səadəti xəyalların qanat çalıb soraqlayar. Alovlu qəlb evində arzular fərəhdən ağlayar, o nəmli gözlərində bir ümid güləndə bir qədər. Qəbərli əllərin sənə sorağı qayğısız gələr. Əlində qəm tutanların harayı duyğusuz gələr, könül dirilmək istəyər, əcəl də qorxusuz gələr, bu qəmlər ilə xəlbətə keçib öləndə bir qədər. Bu qəmlər ilə xəlbətə keçib öləndə bir qədər. Sağ ol. Çox sağ ol. Çox yaxşı. Əhsən. Başı ləkə təşkilə, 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 təşkilə.